Çox adam hələ bundan çox xəbərdar deyil. Bu şəkli gördükdə yəqin ki, megapikseli aşağı telefonla çəkildiyini düşündünüz. Amma bu foto deyil, rəsmdir. Üstəlik sənət tarixində bir ilkdir. Onu vaxtilə Justin Bieber, One Direction kimi məşhurların konsert vizualları üzərində işləmiş Beeple ləqəbli şəxs çəkib. İlk 5000 gün adlı bu virtual əsərə ən çox yadda qalan edən 69 milyon dollara satılması olub. Əsər rəssamın 5000 gün ərzində çəkdiyi rəsmlərin birləşdirilməsindən yaranıb. Maraqlıdır, bir insan əslində mövcud olmayan, reallıqdan uzaq bir şeyə niyə 69 milyon dollar versin axı? Məsələ orasındadır ki, bu virtual rəsm ötən il Christie hərrac evində satılıb, amma hərracda əmtə olaraq NFT təyin olunub. Satış isə kripto pulla, Ethereumla gerçəkləşdirilib. İlkin qiymət kimi 100 dollar təyin olunub. Hətta tələbat o qədər yüksək olub ki, son bir saat ərzində hərracda 180 qiymət təklif eşidilib. NFT ilk dəfə 2017-ci ildə ortaya çıxsa da, bir müddət tarixin səssizliyinə gömülüb. Daha sonra Beeple'ın NFT-sinə 69 milyon dollarını verən şəxs onu yenidən gündəmə gətirib. Beləliklə, NFT qısa müddətdə xeyli aktuallıq qazanıb. NFT əslində açıqlaması non-fungible token deməkdir. Hər hansı bir assetin blockchainə daşınması ilə əmələ gələn tokenlardır. Tutaq ki, bu ola bilər rəsm əsəri, bu ola bilər hansısa bir musiqiçinin musiqisi, bu ola bilər adi hər hansı bir tweet və s. İlk 5000 gün əsərinə milyonlarını verən şəxs Vignesh Sundaresandır. O, rəqəmsal pullarla bağlı bir neçə şirkətin rəhbəri olsa da, özünü Singapurda yaşayan, kripto sevən hindli mühacir kimi təqdim edir. Kriptovalyutalara investisiya qoymağa hələ 2013-cü ildən başlayıb. Dünyada ən çox Ethereum sahibi kimi tanınır. Beeple'ın NFT-sini aldıqdan sonra sərvətinin 75 milyon dollara qədər qalxdığı bildirilir. Dediyinə görə, yüzlərlə evin avtomobilin pulunu NFT-yə verməsinin səbəbi var. Dünyada sənətin satılma tərzinin dəyişməsində rol oynamaq. Bəli, o ən bahalı rəqəmsal sənət əsərini almaqla tarix yaratmışdı. NFT-nin bu qədər məşhur olmağındakı ən vacib məsələlərdən biri digital məhsulların kimə aid olduğunun bilinmək məsələsi idi. Bu həmişədən problem olaraq qalırdı. Tutaq ki, bir JPEG şəkil var, onu hansısa bir rəssam çəkib. Siz onu kopyalayırsınız, o birisi onu kopyalayır. Və onun kopyasından yüzlərlə kopyası var və hansı əsl, orijinaldır, digital ortamda bu indiyə qədər bilinmirdi. Bir şəkili mən maillə başqasına göndərirdimsə, məndə də qalırdı, onda da olurdu və s. Amma NFT texnologiyası bunu real olaraq göndərmək imkanını yaratmış oldu. Müəlliflik hüququ dəyəri yarandı. NFT blockchain-də saxlanılan unikal, əvəzedilməz vahiddir. Sadə dildə desək, NFT sənət əsərləri və kolleksiyaları qeydiyyatdan keçirən, satıla bilən məhsula çevrilən rəqəmsal sertifikatdır. O, şəkil, video və audio kimi rəqəmsal fayllarla əlaqələndirilə bilir. Kriptovalyutalar kimi işləyir, lakin onlardan fərqli olaraq tamamilə unikaldır. Hər NFT-nin bir-birinə bərabərliyini mümkünsüz edən rəqəmsal imza var. NFT bunu məlumatın qeyd olunduğu blockchain vasitəsilə əldə edir. Bu informasiya NFT-nin orijinallığını təmin edərək blockchain-də şifrələnir. Unikallığını sığortalayaraq məhsulun daha qiymətli olmasına kömək edir. Daha aydın izah etsək, NFT kriptovalyutalarla satılan audio-vizual məhsuldur. İnsanlara kopyalana bilməyən məhsul vermək üçün nəzərdə tutulub. Hər kəs əsərin surətini ala bilir, amma orijinala yalnız bir şəxs sahib olur. Çox adam hələ bundan çox xəbərdar deyil. Daha çox kriptovalyuta ilə əlaqəli olan adamlar və yaxud da işin bir parçası olduğuna görə dizaynerlar arasında çox sürətlə yayılır. Yəni Azərbaycanda daha çox dizaynerlar bu məsələləri bilirlər ki, artıq çəkdikləri rəsmləri və yaxud da adi karikaturanı NFT olaraq sata bilərlər. Bir də bunun başqa cür istifadələri var. Hansısa oyunlarda, hansısa bölmələrə girmək üçün sizin filan NFT-niz olmalıdır. Və yaxud da Metaverse proyektlər var, Metaverse layihələr var. O layihələrdə tutaq ki, hansısa bir regiona girmək üçün sizə hansısa NFT-ləriniz olmalıdır. Kiminləsə görüşüb danışmaq üçün NFT-niz olmalıdır. Yəni bu NFT əslində açar kimi də çox istifadə olunur. Alan adam da bunu alanda bu məqsədlərdən biri ilə alır. Ola bilər ki, gamerlar misal üçün oyunun içində istifadə üçün alırlar onu. Bəziləri misal üçün
öz avatarlarına, digital ortamdakı avatarlarına geyim alırlar. Məsələn, bunu da NFT ilə satmaq olur. Hansısa, misal üçün, məşhur rəssamlar olur. Onlar kolleksiyalar çıxardırlar. O kolleksiyadan birini almaq üçün, misal üçün, insanlar onu alırlar sırf kolleksiya üçün. Necə ki, normal həyatda rəssamın əsəri alınır. Misal üçün, Cem Yılmaz deyək. Cem Yılmaz, biz onu mizahçı kimi bilirik. Əslində o karikaturadan başlayıb. Le Mans jurnalında karikatürist olub. Uzun illərdir karikatura çəkmirdi. İndi öz karikaturalarını çəkib NFT olaraq satış elədi və böyük rəqəmlərə satdı onu. Kolleksiya yaradırsınız orada, yəni adi sayt kimi. Belə çox xüsusi texnoloji bir şeyə ehtiyac yoxdur. Adi sayt kimi yeni kolleksiya yaradırsınız, şəkillərinizi oraya yükləyirsiniz. Sadəcə olaraq o yüklədiyiniz şəkillər blockchainə oturmağı üçün belə deyək, orada bir ödənişə ehtiyac var. Çünki o mining firmaları edir onu və orada belə bir xərc yaranır. Buna gas fee deyirlər və yaxud da minting fee deyirlər. NFT vasitəsilə satılan təkcə sənət deyil, tarix boyu ən absurd elementlərin belə NFT olaraq satılması, sahibinə milyonlar qazandırması faktları mövcuddur. Məsələn, bir müddət əvvəl Türkiyəli jurnalist Cüneyt Özdəmirin paylaşdığı tweetin $10.000 satılması əks-səda doğurmuşdu. CryptoPunk kolleksiyasına baxaq. Buradakı NFT-lərdən biri $11.8 milyon satılıb. Maraqlısı isə budur ki, ilk baxışda o çox bəsit çəkilmiş, o qədər də uğurlu alınmayan yad planetli rəsmi təsiri bağışlayır. Digər maraqlı məqam isə Twitter'ın qurucusu Jack Dorsey'nin ilk tweetini $2.9 milyon satmasıdır. Sosial şəbəkənin rəhbəri bu tweetində Twitter hesabı açdığını yazmışdı. Bu qədər bəsit elementlərin milyonlar qazandırması absurd görünə bilər. Amma NFT-nin dəyəri onun unikallığından irəli gəlir. NFT almısınızsa, heç kimdə olmayan rəqəmsal aktivə sahibləndiyinizi deyə bilərsiniz. NFT mülkiyyətçisi olmaq rəqəmsal mühitdə özünə orijinal kod əldə etməkdir. Twitterin yaranmaq tweeti belə bir tarixi bir hadisə sayıla bilər. Kimsə onu düzdür alanda onun bir dəyəri yoxdur, necə deyirlər, bir pul vahidi kimi dəyəri yoxdur, amma mənəvi bir dəyəri var və insanlar ona dəyər verirlər. Bu əslində NFT ilə gələn bir şey deyil. Bu əvvəl də var idi, kolleksiyaçılar var idi. Hansı ki, onlar hansısa bir rəssamın rəsm əsərinə deyək ki, milyonlar verirdi. Tutaq ki, məşhur bir Ape kolleksiyası var. Bu meymun karikaturasıdır, belə deyək. O meymuna cürbəcür papaqlar düzəldirlər, cürbəcür gözlüklər düzəldirlər, cürbəcür emosiyalar düzəldirlər, gülmə, ağlama və s. Cürbəcür paltarlar düzəldirlər. Daha sonra bunların minlərlə variantını yaradırlar avtomatik bir proqramla. Və bu bir kolleksiya, Ape kolleksiyası əmələ gəlir burada. Və bunlar tutaq ki, 5000 dənə olduğuna görə və yaxud da bəzi kolleksiyalar var, daha çox olur, 10 min şəkil olur. Belə kolleksiyalar qiyməti az belə olsa, öz dizaynerına yaxşı gəlir gətirə bilir. Çünki ədəd çoxdur. Metaverse-lərdə torpaq satışı ciddi şəkildə artıb. Cürbəcür platformalar var, hansı ki, girirsiniz və o dünyadan, o virtual dünyadan real pul verərək torpaq alırsınız və o gələcəkdə tutaq ki, ya orada şəhər olacaq və yaxud da siz orada kiməsə qonşu olacaqsınız və yaxud da İstanbuldakı Boğazdakı ən qəşəng yeri siz pul verib alırsınız, amma virtualda. İndiyə qədər hamı kriptovalyuta alışını, satışını edirdi. İndi bir də insanlar NFT alış-verişini edirlər. NFT-ləri, yeni çıxan NFT-lərdən alırlar və saxlayırlar və gözləyirlər ki, onun qiyməti artsın, ondan sonra onu satsınlar. Bu da bir trading məhsulu olaraq artıq çox istifadə olunur. Facebookda, Twitterda, Telegramda, NFT ilə əlaqəli kanallar və s. var. İnsanlar bir-birindən sürətlə öyrənirlər, bu məlumatları paylaşırlar. NFT satanlar da var. Daha çox xaricdə olan azərbaycanlılardan düzdür görürük biz bunu. Amma ki, real olaraq satanlar var. Xalça NFT-ləri yaradıb satanlar var, cürbəcür xalça formasında dizaynlar. Bu işə girişən cavanlar var, amma kütləvilik yoxdur. 2020-ci ildə NFT üzrə dünya bazarı 12,1 milyon avro dəyərində olub. Bu yeni texnologiya sənətlə birləşdikdən sonra isə onun bazarda dəyəri ötən il 9,4 milyard avroya yüksəlib.
Mütəxəssislər Metaverse ilə bu bazarın gələcəkdə daha da böyüyəcəyini söyləyirlər. Dünyadakı son trendlər bunu deməyə əsas verir. Metaverse-ün sürətli inkişafını isə dünyadakı nümunələrdə aydın görmək mümkündür. Məsələn, mütəxəssislər Cənubi Koreyada 4 il əvvəl qızını itirən ananı övladının virtual reallıqda yaradılan əksi ilə görüşdürüblər. Bunun üçün anaya virtual reallıq eynəyi verilib. O qızının virtual dünyadakı avatarı ilə qucaqlaşıb. Başqa bir nümunəyə baxaq. Müsəlmanların Kəbəni virtual ziyarət etmələrinə imkan verən Metaverse layihəsi hazırlanıb. Bununla insanlar Kəbəni eynəklər vasitəsilə öz evlərindən ziyarət edə biləcəklər. Burada Məkkədəki əsas həcc məkanlarının simulyasiyası yer alır. Bu simulyasiya sadəcə görmə və eşitmə hissinə xitab etməyəcək. İstifadəçilər obyektlərə toxuna biləcək, hətta qoxuları duyacaqlar. Virtual dünyanın bazar dəyərinin 3 il sonra 1 trilyon dollara çatacağı deyilir. Bu bazar qiymətində milyonlara satılan NFT-lərin də rolu az olmayacaq. Ətraf regionlardan, ətraf ölkələrdən ən çox bu işin içində olan Türkiyə var. Misal üçün, çox vaxtı biz belə görürdük ki, texnologiyaların çoxunu Amerikadan ilk eşidirdik və yaxud da Avropa ölkələrindən başlayırdı. İndi yenə də elədir olmağın. Amma Türkiyə dünya üzrə NFT və ümumiyyətlə kriptovalyuta tradingi sahəsində elə bil ən çox bu işlərlə iç-içə olan ölkələrdən biri sayılır. Əvvəl bu digital ortamda hər şeyi oraya yüklüyürdük və s. Web2 dediyimiz var şeylər, yəni sosial media var, biz hər şeyimizi oraya yüklüyürük və s. və o ekrandadır, biz qıraqdayıq. Belə bir effekt var idi. İndi Web3 ilə bir yerdə biz elə bil ki, o ekranın içinə girmiş oluruq. Artıq biz reallıqla virtuallığı qarışdırmağa başlayırıq.